Bugün Paris'te Azad İran Dünya Zirve Toplantısı geçirilir. İran'da azadlık isteyen, İran'da demokratiya isteyen, İran'da insanların azad ve firavan yaşamasını isteyen bütün dünya insanları Paris'e akışıp ki burada İran'ın Milli Müqavimət Şurasına destek göstersinler. Bu şuranın da sədri Məryəm xanım Racavidir. İştirak etdik Azərbaycan nümayəndə heyəti olaraq və mən əmin oldum ki, bəlkə də dünyada bu günə qədər heç belə bir toplantı və konferans olmamışdı. Çünki demək olar ki, dünyanın əksər ölkələrindən liderlik səviyyəsində olan insanlar burada idi. Amerika Birləşmiş Ştatlarından Donald Trump'ın vice prezidenti olmuş Mike Pence burada idi. John Bolton burada idi. Mike Pompeo burada idi. Amerika Birleşmiş Ştatlarının keçmiş bütün rəhbərləri demək olar ki, buradadır. Və bütün dünya ölkələrinin birinci şəxsi olmuş, ikinci, üçüncü şəxsi olmuş onlarla, yüzlərlə insanlar varlar burada. Və bu o deməkdir ki, dünya artıq İrana qarşı təzyiqini gücləndirəcək və İran rejimi artıq əvvəlki kimi sərbəst fəaliyyət göstərə bilməyəcək.